Salam, xoş gəltdik sizləri. Əziz, hörmətli, çox dəyərli poeziya, şeir sevərlər. Kanalımızın dəyərli izləyiciləri, hörmətli abunəçiləri. Əziz, hörmətli, çox dəyərli, candan əziz yurddaşlar, həmvətənlər. Bildiyiniz kimi, hər dəfə sizlərə Yenə maraqlı, fəlsəfi məzmunlu, xoşunuza gələcək, zövqinizə oxşayacaq, müasir zamana uyğun şeirlər, qəzəllər, təmsillər, müdrik cəlalımlar, hikmətli sözlər və deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlər xoşunuza gəlirsə, zövqinizə oxşayırsa, Və bu şeirlərin sizlərə az da olsa faydası toxunursa, demək hələ ki yazmağa, oxumağa və dinləməyə, qulaq asmağa dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmaqda unutmayın. Sizlərə qabaqcadan təşəkkür edirəm və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə maraqlı şeirlər təqdim etməyə çalışacağam. Belə ki, Qəzəl firmasında yazılmış bu şeirlərin də xoşunuza gələcəyinə ümid edirəm. Sizlərə təqdim etmək istədim şeirlərdən biri belə adlanır: Mən də vətənin şairiyəm. Dər sözüdür. Arif olub hər sözü cənnətdən qanana, dosta sadiq olana, millətə candan yanana, dem əmərdi məzarana danana, haqq edən ana, ya fironluq edib özünü Allah sanana. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət aşığı, həm də qəzəl şairiyəm. Şeir adlı saltanatın həm plancı, həm şiriyəm. Söz xəridarı yazar, həm də sənətkar biriyəm. Hələ ki ölməmişəm, həm sağam, həm də biriyəm. İlqaram, həkim müəllim, həm də ki şair biriyəm. Bu vətən torpağının mən də gözəl şairiyəm həm həqiqət haşigə həm də qəzəl şairəm qaraqovçun çox igidlər torpağı suladı qanınla şəhidlik zirvəsinə qalxdı adınla və səninlə bu canım bu canım vətəni çox sevdi canından sevdikcə gözəl vətəni əl təkdi canından Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət aşığı, həm də qəzə şairiyəm. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət aşığı, həm də qəzə şairiyəm. Əziz dostlar, dəyərli izləyicilər, dinləyicilər, abunəçilər Bu dəfə sizlərə təqdim etmək istədim ikinci şeir. Yenə qəzəl formasında yazılmış bir şeirdi və bu belə adlanır: Azərbaycan oxusun. Nədir şairin sənətidir? Şeirdən çaləng toxusun. Bu gözəl şeirlərin çoxdan məst edib çoxusun. Hüsnünə valeh olur, itirir güllər qoxusun. Oldun dillərəzväri qay bütün alam oxusun. Omma ki vəsf etdin Azərbaycan gözəlləri ucaldıb heykelini rəsminə xalça toxusun. Şair şair gälcəhd eləmə yazdığın bu qəzəlləri dinləsin, laiq like eləsin, Azərbaycan oxusun. Şairin şeirləri bilki onun haqq səsidir. Möhtəşəm qəzəlləri ruhudur, həm nəfəsidir. Vətənin şairləri şeiriyyətin zirvəsidir. Onuslu İlqarızı teşə bu xalqın bəsidir. Vətənin şairləri şeiriyyətin zirvəsidir. Onuslu İlqarızı teşə bu xalqın bəsidir. Nəmlədi üçün çox sağ olun. Təşəkkür edirəm əziz dostlar. Minnətdarlığımı bildirirəm. Əziz dostlar, məyəniniz şərhləri, like etməyi və YouTube-da İlqarunuslu kanalına abunə olmaqda unutmayın. Çox sağ olun.